Yeni Yasamal qəsəbəsində Şərur MTK'ya məxsus 10 bina ötən gündən işıqsız qalıb. Əsəd Əhmədov küçəsi 43A və Əsəd Əhmədov döngə 5-də yaşayan sakinlərin sözlərinə görə 24 saat ərzində bina işıqsız qalmaqla yanaşı, su gəlməyib və lift işləməyib. Bina saat 20:00-dan bu binada işıq yoxdur. İşıq olmadığına görə su da gəlmir. Bir abırçılıqdır. Yəni bu uşaqdır, böyükdür, xəstəsidir bu pandemiyanın bu vaxtında qalmışıq küçələrdə. Kimə zəng eləyirik, komendant boyun qaçırdı. Gedib indi şey alıblar, işlənmiş generator alıb qoyublar, güya düzəldirlər. Vaxtı-vaxtında o generatora baxmırlar. Yəni indiyə kimi həmin Şərur MTK şirkətinin bir nümayəndəsi yaxınlaşmalıdır. Bu problemlə məşğul olmalıdır. Bina sakinləri deyirlər ki, kommunal haqlarını vaxtlı-vaxtında versələr də binalara yaxşı baxılmır, antisanitariya baş alıb gedir. 10 binanın təmizlik işinə cəmi bir xadimə təhkim olunub. 8-9 ildir ki, istifadəyə verilən binada uşaqların istirahət etməsi üçün heç bir iş görülmüyüb. Bizə, mən 5 ildir bu binada yaşayıram, burada hələ bir dənə şey düzəlməyib. Mən bura köçəndən burada buranın proyekti var. Ağaclar olmalıdır, pisetka olmalıdır, nəmin ol. Amma bu binaya köçəndən maşından başqasını görməmişəm. 90% yəni yaşayış var. Yəni çox bərbad gündədir, lift işləmir. Çox problemlər var. Məsələn, bura əməli başlı təhlükə mənbəyidir. Uşaqlar rahat oynaya bilmir. Məsələni aydınlaşdırmaq üçün binanın komendantı Tahir Rızayevə müraciət etdik. Səbirləri tükənmiş sakinlər komendantla mübahisəyə qalxdılar və MTK rəhbərliyini eləcə də komendantı kommunal məsələlərin həllində biganəlikdə günahlandırdılar. Transformator sarğısı partlayıbdı. Ehtiyat yoxdur. Ehtiyat da yanıb. Ehtiyat da yanıb. İkisini də çıxartmış. Niyə yanıb ikisini? Ehtiyat işləmirsə necə yana bilər? İkisini də zakazı verilib düzəlir. Rahat olun. Yarım saatdə yanacaq işlər. İşləyirlər. Komendant Tahir Rızayev bildirdi ki, binada yarımçıq qalan təmir işləri yekunlaşdıqdan sonra uşaqlar üçün müəyyən bir şərait yaradılacaq. Həyətin bağçı obestikasını qoyacaq. Bu tələ təmir qutaramamışıq. Allah qorusun. Biz bir söz demirik, xanım. Düzəldərdi, yenə deyirəm. Düzəldərdi bunları. Əldə etdiyimiz ən son məlumata görə artıq binaların işıqları yanır. Yəqin ki, yaxın gələcəkdə binada yarımçıq qalan təmir işləri ilə bağlı sakinlərin haqlı narazılığına da son qoyulacaq və onların çoxdankı arzuları gerçəkləşəcək.